Kebaplar pişti. Onu yandırmışsan. İndi o mənə verəsən ki, ye. Başqasını ver. Hazırı yox da. Onsuz gözə bilmirəm. Qorxmam o ağlamamdan. Bir gözəli sevmişəm. Ürəyimdə canımda. Onsuz gözə bilmirəm. Qorxmam o ağlamamdan. Məndən ayrılma bari. Pozma yəhdil qarı. Şiir. Kebapların adına baxaq. Görək tərtərdə kebapları nə tər pişirlər. Əyala, buna nə vurmuşdur? Ona duruyaq, hamad, kək otu, ət otu. Bastırma kimi eləm. Bastırma kimi eləm. Bunu qoyaq bir kənara, yiyərəm. Bu da dana bastırması. Bu da dana bastırması, bəli. Şir. Verin ona da baxım. Bu əladır. Bu əladır. Bu laf tatlıdır. Bunu götürürəm özümlə. Halal xoş. Şiş qarışıq. Şiş qarışıq. Getdik. Qoy bir dənə çəkək, gələrik onsuzda. Adətən bir ki, bəy məclisdə gəlir, oynaya-oynaya bütün qonaqlardan buyurur, bax belə. Bəyatası Həsən, xahiş edirəm, buyursun, gəlsin bura bəyatası. Onlar sizin övladınıza həyatın ən şirin neyməti olan ailə saadəti, uzun ömür, can sağlığı arzuluyurlar. Bu gözəl Azərbaycan Xəzər Televiziyasının ənənə boxçasının çəkiliş qrupu gəlib bizim Tərtər rayonunun Kəbirli kəndində bir gözəl toy mərasimini çəkirlər. Yaradan Allahdan arz edirəm, onların o ənənə boxçası, o çəkiliş qrupu əbədi olsun, daima olsun. Allah onların canını sağ eləsin ki, bütün dünya Azərbaycanın bütün ənənələrini, adətlərimizi, o nətər deyim, müsəlman dünyasında olan adət ənənələri yaşadıb bütün dünya bizi tanıdırlar. O cümlədən bugünkü gündə sizin balanızın bu əziz gününü, Allah o övladını xoşbəxt eləsin, doyunca bəhrəsini dəlsiniz və məclis belə təlif buyurub ki, bəy atası, həmsə sən yanıq kərəm oynayardın. Bir yanıq kərəmi havası ilə ama qutqanı çıxart, xaiş edin. Bir yanıq kərəmi havası ilə bəy atası oynayacaq, hamdöz gözəl fələtinin şəvaşını verəcək. Siz də bugünkü günə çox xoş gəlmişsiniz, gələn ayaqlarınız var olsun. Buyur.
Bir daha hamınız hoş gelmişsiniz. Allah elimizde obamızda hemşe hayır şeylesin. Devletimiz, halkımız hemşe var olsun. Bu bizim için büyük şereftir. Allah var eylesin onları. Allah sizi eksik eylemesin. Hemşe var olun. Ona göre de yani yukarı tebekenin adamı olsaydı derdim ki kimese görsen neyse, ama bu günleri aşağı tebekenin yani çok da dəbdəbəli olmayan bir insanın toyunu lentə almaq özü böyük, yani dövlət tərəfindən bizə göstərilən böyük bir qayğıdır, böyük bir hörmətdir. Ona görə də Allah sizi var eləsin, lentiniz həmişə yaxşı tərəfini çəksin. Var olun, qadın olun. Xahiş edilən bir gözəl musiqi, bir gözəl hava çalgın, mən də bir dayı kimi bu toyda oynayacağım. Thank you.
tamaşaçılarımız bu xeyir işimiz, bu toyumuzda, bu verilişimizdə burada yekunlaşdı. Geyimimə görə modeler Gülnara Xəlilovaya dərin təşəkkürümüzü bildirir. Növbəti inşallahlarda görüşmək ümidi ilə tamaşaçılarımız. Hələlik.